olmağına yanaşan da böyük insandır. Əslində böyük sənətkar o yardımçıları vasitəsilə də danışa bilərdi, kimlərsə vasitəsilə, amma böyüklüyünü göstərib də, yəni bir musiqiçi kimi, bir insan kimi özü şəxsən zəng eləyib təşəkkürünü bildirməyə zəng eləmişdi və CD-m çıxacaq da və mən bu oxuduğunuzu öz CD-mə əlavə etmək üçün sizdən izin istəyirəm və mən inanın o qədər utandım, deyirəm Kayhan bəy, siz nə danışırsınız, mən burada yəni ki, sizdən əslində mən icazə almalıdım, bu sizin mahnınızdır, amma siz onu məndən sizinizdə, yəni bu böyük mədəniyyətdən xəbər verir əslində. Amma telefon danışığına getmişsin ki, bir 10 dəqiqəyə yaxın mən tərəddüdümə inanmadım. Yenə də inanmırdım və dəqiqə başı səsini kəsirdim, deyirəm, Kayhan bəy kəndisidir, bəlkə menejeridir, belə bir danışırım. Və artıq sonda insan dönmədi, dedi ki, siz mənim bax bu şarkımı oxumusuz yıllar öncəsi. Alıcı quşlar gibi başımın üstündə dönüb durmayın. Onun səsini eşidəndə inanın, elə doluxsundum, belə gözlərim yaşardı. O səs o qədər mənim üçün doğma bir səs idi və belə çöktüm, heç nə deyə bilmədim. Deyirəm, sizin mənə zənginiz mənim üçün milyonlardır, mənim üçün heç vaxt unutmayacağım bir xatirədir. Sizin kimi böyük, gözəl bəstəkar mənim ifamı bəyənib və mənə şəxsən zəng eləyib öz albomuna daxil etmək istədiyindir. Bəli, əməkdar artistimizin ifa elədiyi Kartanələri adlı mahnı Kayaxanın Ən İyiləri adlı albomunda yer alacaq. Türkiyənin 20 nəhəng müğənnisinin ifası arasında Lalə xanımın da ifası eşidiləcək. Bu günlərdə Lalə Məmmədovanın sevincinin həddi hüdudu yoxdur. Və bu bilirsiniz ki, ilin ən çox gözlənilən və ən çox da maraq doğuran bir diskdir, CD-sidir. Hər kəs Türkiyədə gözləyir. Mən isə gözləyirəm, siz nə istəyirəm? Mən istəyirəm belə o CD-ni alım əlimə, onu belə qəşəyim bağırıma basıb, belə onu hiss eləyim. Ona toxunum, hiss eləyim. Oradakı o insanların, hər kəsin bir energetikası var. Hər bir ifaçının orada qoyduğu enerji var. Bax, onu hiss eləmək istəyirəm. Bir də çox sevinirəm, çox sevinirəm ki, Türkiyədə Azərbaycanın bir ifanı dinləyəcək. Alıcı quşlar gibi başımın üstündə dönüb durmayın. Kol kola girib yalnızlığı vurmayın yüzümə kar taneleri. Kol kola girib yalnızlığı vurmayın yüzümə kar taneleri. Bu mahnının kanalları və deyək də, onları hər bir instrumentə bir ayrıca kanala yazılır. Bu musiqiçilər bunu gözəl bilirlər. Mən sadəcə 12 il bundan qabaq onu yazanda o hələ format yox idi Azərbaycanda, geniş yayılmamışdı. O yüzden də mən Kayhan bəy onu məndən kanallarla istədi və dedim ki, vay, mən onu yani o formatda yazmamışam. Dedim, istəyirsiniz sizə yenidən oxuyum, dedi, amma qorxuram, eyni duyğuları verə bilməzsən. Dedim, hər halda çalışaram. Aynısını oxudum. Aranjmanda bəzi bir cüzü şeylər dəyişildi, sadəcə səsləməyə görə beləliklə göndərdi. 2 ay bundan öncə isə artıq müqavilə bağlandı aramızda ki, belə bir CD-də belə bir mahnı Kayhan bəyə, bəstəsi Kayhan bəyə, aranjmanı Sami Şirinovə aid olan ifası da Lalə Məmmədovanın CD-də yer alacaq. Artıq bu xəbər Türkiyə mətbuatında da yayılıb. Oraya isə artıq bir neçə gün bundan qabaq artıq Azərbaycan tamaşaçıları, mən yəni gözləyirdim, fikirləşirdim ki, birisi ayın 26-sı, noyabrın 26-sı artıq CD çıxacaq. Və Azərbaycan tamaşaçılarından gördüm, mən artıq belə təbriklər gəlir. Deyim, siz hardan eşitmişsiniz ki, Lalə xanım artıq Türkiyə mətbuatı yazır və onlar düzü tanımırlar. Hər kəs də bunu deyir ki, bu 20 şarkıcının arasında bir sürpriz sanatçı Azərbaycan Lalə Məmmədov, biz xanımı tanımırıq. Nə deyim, vallax, mən üçün çox qürur verici bir şeydir. Diskin təqdimatı zamanı Lalə xanım uşaqlıqdan heyranı olduğu Kayaxan bəy ilə görüşəcək. Özünə görüşmək inşallah olacaq, inşallah olacaq. Olsun ki, orada biz ki, diskin təqdimatı keçirilirsə, yəni o zaman biz də orada olmalıyıq. Hər halda Sami Şirinovla qatılacaq.
Çox istəyirəm öz mətbuatımız üçün də bunu təqdim edeyim. Amma təəssüf edirəm ki, Kayhan bəy özü oradan bura, yəni indi səhhətinə əlaqədar gələ bilməyəcək. İmkan olsa əlbəttə çox istəyirəm ki, burada da onun təqdimatını keçirdi. Özledim hem de çok özledim, ezber edim beklemeyin. Özledim hem de çok özledim, ezber edim beklemeyin. Lalə xanım, uğurlarınıza biz də sevinirik. Hər zaman belə xoş sürprizlərlə qarşılaşasınız. Milyonlarla tamaşaçını ekran başına toplayan Həyat Sənə Qəribəsən və Bir Aləm Var seriallarında həyəcanlı anlar davam edir. Star Life bu serialların çəkiliş məkanında oldu. Bir Aləm Var və Həyat Sənə Qəribəsən seriallarında nələr olacaq? Serialın aktyorlarından maraqlı açıqlama. Çox yaxşı uşaq idin, çox tərbiyəli oğlan idin. Sən niyə belə eləyirsən, ay bala? Elə həyatda olan xəyanətlərdən yazın. O qədər şərəfsiz var ki. Özü də yazanda belə vacib cümlələr yazırsan çıxmasın. Məsələn, yazın ki, adamın gözünün içinə baxa-baxa xəyanət eləmək şərəfsizliyidir. Hətta yolda söyənlər də olur, metroda. Serial həvəskarları, gözünüz ekranda olsun. Sevimli seriallarınızdan maraqlı xəbərlər var. Bir Ailəm Var serialının Orxanı başına gələn xəyanətdən sonra xarakterində dəyişiklik hiss olunur. İndi Orxan çox aqressiv olub. Onun xarakterinin birdən-birə belə dəyişməsi tamaşaçıları da narahat eləyir. Kənan bəy küçədə rastlaşdığı tamaşaçıların münasibətindən danışdı. Tam bir real hadisəni danışım sizə. Bu elə bu gün olub. Küçədə bir xanım məni tutub deyir ki, bəs sən çox yaxşı uşaq idin, çox tərbiyəli oğlan idin, sən niyə belə eləyirsən, ay bala? Hara gedirsiniz, Səma xanım? Nahar vaxtıdır, Orxan müəllim. Çıxmaq kimi bir haqqım var. Gedin yemək yiyin, mədəbizə də xəyanət eləməyin. Bu yaxınlarda Bir Ailəm Var serialında hələ daha şok gedişatlar olacaq, daha şok məsələlərlə qarşılaşacaq tamaşaçılar, hadisələr daha çox qarışacaq. Həyat Sənə Qəribəsən serialının mənfi rol oyunçusu Vüsal bəydən də maraqlı açıqlama var. Aktyor roluna görə ictimai yerdə tamaşaçıların aqressiyası ilə qarşılaşdığını deyir. Hətta yolda söyənlər də olur, metroda. Belə hadisələr baş verir. Yəni, rolundan, obrazımdan çox razıyam. Bəli, çox qəddar. Getdikcə də qəddarlaşan, getdikcə də qansız bir insanı canlandırıram. Bu yaxşı günləridir. Onlar qabağında daha maraqlı hadisələr gözləyirəm. Tulpan. Alen Delon, Brüsulis. Kasaçı. Vüsal bəy, bəs rolunuz ailənizdə necə qarşılanır? Evdə uşaqlarım deyir ki, ata sən bu rolu oynama. Çünki uşaqlar deyir ki, məktəbdə məni çox incidirlər. Övladlarıma deyirlər ki, məsəl üçün, sənin atan pis adamdır, pis oynuyor, onlar pis olurlar. Mən də ona izah edirəm ki, mən pis deyiləm sadəcə olaraq, mən təbliğ edirəm, belə olmuyum. Yəni, insanı, belə insan olmayın, bu şəkildə insan olmayın. Bunun qədər sevilən obraz və mənim ürəyim sevən serial mən görməmişəm. Yəni, kollektivdən başlamış, setdə işçilərdən, bütün o ətraf, operator, müşfiq stası, hamı, aktyorlar, çox gözəl höyət, çox gözəl senaristlər, hansı ki, həqiq edirəm ki, sözün əsli mənasında Azərbaycanın nömrə 1-dir, məsələn, bu qədər. Milyonlarla insanı ekran qarşısına kiritləyən Bir Ailəm Var və Həyat Sənə Qəribəsən serialının növbəti bölümlərində daha maraqlı hadisələr olacaq. Yeni bölümləri mütləq izləyin, yoxsa çox şey itirmiş olarsınız.
faytonçu Nazim əcnəbi bir müqayənə ilə kameramıza yaxalandı. Görəsən, onları bir araya gətirən səbəb nədir? İzləyin, biləcəksiniz. İsrailli müğənni Xava Doliyev Bakıya gəldi. Xava xanımı faytonçu Nazimlə birlikdə görüntülədik. Görəsən onlar niyə bir araya gəlib? Müğənnilər bu barədə Star Life-a danışdı. Bu yaxınlarda deməli Xava xanımla duet dərdimizdən ibarət bir albom çıxacaq, şüuzu görəcək və bu alboma daxil olan bir mahnıya biz klip çəkirik. Deməli musiqisi Sevinç Qasımovanındır. Sözləri Nüsrət Kəsəmənlinin Ölmən Ölərəm kimisin yerinə. Bunun zamanında Mirzə Babayev oxuyub duet həmkarları ilə. Sadəcə bəstəkarın icazəsi ilə biz bunu yağ dağ yahudilərinin dilinə tərcümə olunubdur və onu da tərcüməsi Xava xanımın atası Şamay Avdalimov tərəfindən olub və biz bax indi hal-hazırda bu versiyanın klip çəkilişini edirik. Конечно, песня уже довольно популярна. Bu mahnı demək olar ki, artıq sevilir. Onu da qeyd eləyək ki, Xava Doliyevin Bakıya gəlişi birinci dəfə deyil. Müğənninin əvvəllər bəstəkar Aygün Səmədzadə və Ayaz Qasımovla da işbirliyi olub. Bəli, biz yaxın dostlarıq və hər zaman da görüşürük. Nazim bəylə Xava xanım İsrailin bir neçə şəhərində konsert verməyə hazırlaşır. Deməli, bizim dekabrın ayının 17-sindən başlayaraq konsertlərimiz var İsrailin 3 şəhərində. Yəni, Xava xanımla birlikdə və Kainat Instrumental qrupu ilə birlikdə inşallah. Cur hoy, cur hoy, cur hoy, Qafqazı kəsənim və cəyim, əyirə şəşori. Duet ortaqları konsertdən sonra Bakıya qayıdaraq gördükləri işlərin təqdimatını edəcək. Yaradıcı heyətin belə bir planı var ki, həmən proyektin təqdimatını Azərbaycanda da edəcək. Təbrik eləyirik sizi. İşbirliyiniz uğurlu olsun. Bu yol onları düz İstanbula apardı. Amma gəzməyə yox, klip çəkməyə. Rejissor Kənan Əmən müğənni Vüsalə Rəcivaya daha bir klip çəkdi. Getmə mahnısına klip çəkdirmək üçün burdan düz İstanbula getdilər. Getmə, nə olur qızım, qıyma bu sevgimizə, duysun bütün insanlar, sevirəm, sevirəm səni mən. Biz bura sığmırıq, Bakıya sığmırıq. Musiqinin tələb elədiyi bəzi hadisələr var ki, Azərbaycan və Bakı dar idi. Mən klipin əvvəli vardı. Əvvəl münasibətlər evin içində sevgi qığılcımları başladı. Balayı deyək və yaxud İstanbul heykəyəsi deyək, böyük eşqin böyük heykəyəsi deyək. İstədik onu başqa şəhərdə, başqa görüntülər, başqa şərtlər altında çəkək və qrupdan Azərbaycanda bir rejissor Azərbaycanlı idi. Yəni mən, bir də operator. Qalan bütün ekip hamısı böyük hərflərlə deyə bilərik ki, türkləridir. Klipdə gördüyünüz bu ev Türkiyənin məşhur Fatih Harbiyə serialında gördüyünüz evdir. Yəni sağ olsun, bizim qara qaşımıza, qara gözümüzə aşiq olub evi bizə vermədilər. Yəni babat ağlımızdan keçməyən babat Vüsalə xanım sağ olsun. Yox, dostlarımız sağ olsun. Hə. Sözün düzü hər şeyi maddiyyətə bağlamayaq. Məndən soruşurlar ki, nə qədər pul verdiniz Kənana, nə bilim, filan yerə. Həyatda hər şeyi mən bildirmək istəyirəm ki, pul həll eləmir. Yəni biz dostuq, heç bir həll eləyir, amma hər şey həll. Heç bir pul söhbəti yoxdur burada. Nə mən Kənana pul verməmişəm, nə də burdan da açıqlama verirəm ki, digər müğənnilər də eşitdiyimə görə Kənana, yəni müraciət edirlər ki, niyə bizə çəkmədin, niyə ona çəkdin? Biz 10 ildən yuxarıdır ki, dostuq, ailəvi münasibətimiz var, dostluğumuz var. Burada heç bir pul rol oynamayıb. Bu adam deyil, yəni hamıya mən hava çəkirəm. Yəni onu da şeylənmə. Getmə, nə olur quzum, qıyma bu sevgi.